Salam. Gecəniz xeyir olsun. Mən artıq bu videonu çəkəndə 2018-ci ilə bir neçə saatdır ki, qədəm qoymuş oluruq. Və mən məni izləyən, məni gözləyən izləyicilərimə söz verdiyim kimi astroloji 2018-ci ilin yorumlarını edəcəm. Deməli, 2018-ci il Vedik astrologiyasında, yəni Hind astrologiyasında çox vacib bir hadisə ilə, yəni ayın boğa bürcündə yüksəlməsi ilə qarşılandı. Hətta bugün dolunay, ayın tam dolğun bir vəziyyətidir və ay boğa bürcündə yüksəldi. Çünki o ki, bürcün içərisində tək bir bürc boğa bürcündə yüksəlir. Bu o deməkdir ki, biz tam şəkildə boğanın təsirləri altında olacaq 2018-ci ilin ilk saatlarında və təbii ki, 2018-ci ildə də bu xüsusiyyətləri özümüzdə daşıyacaq. Yəni, ay duyğularımızın, düşüncələrimizin əfəndisidir və boğa bürcü bu planetdə yüksəldiyi üçün onun bütün xarakterini daşıyır. Boğa bildiyiniz kimi məntiq bir bürcdür. Amma boğa daha çox dünyəvi şeylərə meyil göstərir. Və konfortu sevən bir bürc olduğu üçün biz bu il 2018-ci ildə daha çox mala, mülkə, gözəl yaşama, gözəl geyimə, gözəl yeməklərə, tamlara necə deyərlər, daha meyil göstərəcəyik və bir şey sizə qeyd etmək istəyirəm ki, ay boğa bürcündə yüksəldiyi üçün bu il pəhriz saxlayan qadınlara bir tövsiyəm var. Mən sizi qorxutmaq istəmirəm, amma bu il pəhriz o qədər də istədiyiniz nəticə verməyə bilər. Çünki daha çox köklüyə meyilli olan boğa bizi biraz bundan uzaqlaşdıracaq. Amma bu o demək deyil ki, biz pəhrizimizi dayandırmalıyıq. Və 2017-ci ildə noyabr-dekabr aylarında, ilin son aylarında göyün üzündə çox vacib hadisələr baş verdi. Yəni, Vedik astrologiyasına görə Yupiter tərəzi bürcünə keçdi və Saturn yay bürcünə keçdi. Yəni, böyük, ağır tərpənən planetlar yer dəyişdirdi, yəni bürc dəyişdirdi. Bu isə o deməkdir ki, bizim həyatımızda hər 12 bürcün həyatında mütləq bu öz təsirlərini göstərəcəkdir. Mütləq həyatımızda köklü bir dəyişikliklər olmalıdır. Və Merkuri bu anlarda 2018-ci ilin ilk saatlarında, ilk günlərində Merkuri əqrəb bürcündədir. Merkurin əqrəb bürcündə olması o deməkdir ki, 8-ci evimizi yönətən əqrəb bizim sezgilərimizi, bizim duyğularımızı daha çox önə çıxardacaq. Merkuri də bizim danışığımızdır, bizim insanlarla olan münasibətimizdir. Demək ki, bu il biraz daha təzadlı bir il olacaq. 2018-ci ildə biz həm bu tərəfdən ay boğada yüksəldiyi üçün məntiq bir bürcdə və Merkuri də əqrəbdə deməli, bizdə nə olacaq? Məntiqimiz və duyğularımız arasında bir çaxnaşma baş verəcək, amma daha çox duyğularımızla hərəkət edəcəyik, sezgilərimizlə hərəkət edəcəyik. İndi isə mən bürclərə keçmək istəyirəm, amma mən bürcləri qrup şəklində, yəni su, od, hava və torpaq qrupu olan bürcləri bir yer toplayıb o şəkildə sizə demək istəyirəm. Amma ilk öncə sizə bir şey, yəni bu yorumu etmədən əvvəl bir şey demək istəyirəm ki,
Astrologiyada ümumi bir yorum etmək anlayışı yoxdur. Yəni bunu təbii ki, biz bəzən eşidirik, hansısa bir şey haqqında hansısa bir söz deyilir. Bəzən deyirik ki, bu bizə heç aidiyyatı yoxdur. Amma bir şey demək istəyirəm ki, astrologiya göyün üzündə çəkilmiş bir foto şəkli vardır. Yəni o foto şəkil bir barmaq izi kimidir. İkinci bir o natal xəritə yoxdur. Ona görə də hər bir insanın mütləq həyatında bir dəfə də olsa natal xəritəsini çıxartmasını tövsiyə eləyirəm. Çünki bizim astrologiyada yəni tək günəşlə bitmir hər şey. Günəş bürcümüzlə, bizim ay bürcümüz, yüksələn bürcümüz də önəmlidir. Çünki bunlar birlikdə kompleks şəklində olduğunda daha doğru düzgün yorumlar etmək olur. Çünki günəş bizim doğulduğumuz zamandır. Ay isə doğulduğumuz zaman ay hansı bürcdə yerləşibsə, o bizim ay bürcümüzdür. Yüksələn bürcümüz isə daha vacibdir. Yəni biz doğulduğumuz zaman, doğulan dəqiqə, 4 dəqiqə ərzində üfüqdə yüksələn bürc bizim yüksələn bürcümüzdür və zodiakda 12 ev deyilən bir sistemdə birinci evimizə yerləşmişdir. Yəni bütün hər bir şey bu birinci ASC deyilən evlə başlayır. Yəni hər zodiakı natal xəritəmiz yüksələn bürc üzərində qurulmuşdur. İndi isə mən sizə onu demək istəyirəm ki, 2018-ci ilin uğurlu bürcləri, təbii ki, mən çalışacağam ki, ən çox bürclərin daha xeyirli, daha uğurlu tərəflərini deyək. Bu ilin ən uğurlu bürcləri hava qrupunun bürcləridir. Yəni buna aiddir əkizlər, dolça və tərəzi bürcü. Tərəzi bürcündə Yupiter yerləşdiyi üçün o öz qrupundan olan, hava qrupundan olan əkizlər və dolça bürcünə də bu təsirləri yaşatmaq imkanı verir. Və bunları bu ildə nə gözləyir? Təbii ki, onlar Saturn tərəfindən də etkilərə məruz qalacaqlar. Bu o deməkdir ki, həm sınanacaqlar, həm də qarşılığını gözəl nəticələr olaraq alacaqlar. Yəni Yupiter onlara bir fürsətlər verəcək hər tərəfdən. Yəni bu 2018-ci il bunlar üçün daha uğurlu bir il olacaq. Yəni onlar keçmişini də olan problemləri, keçmişində yaşadıkları bəzi xoşa gəlməyən hadisələrlə bir dəfəlik üzləşib və üzlüşsələr, bu qarşımıza gələn ildə yeniliklər yaşayacaqlar və Yupiter onlara öz fürsətlərini sunacaqdır. Və ikinci şanslı bürclərdən olan od ünsürlü, od qrupuna aid olan Qoç, Aslan və Yay bürcləridir. Onlar da hava ünsürlü bürclərə dost bürcü olduğu üçün Yupiterin təsirlərindən daha gözəl şəkildə məmnun qalacaqlar və dördüncü evində, yəni onların arzu evində yerləşdiyi üçün bu təsirlər, onlar bu il ancaq arzu elədikləri hər bir şeyə nail olacaqlar. Yəni hər istədiyim olacaq deyə bir şey yoxdur. Təbii ki, üstündə çalışdıqları və nəyin üzərində daha çox çalışırsa, onun üzərində əziyyət qoyursa, öz onun bəhrəsini alacaqlar və qoçlar bu il qazancları daha da artacaq. Aslan, yəni Şir bürcünün nümayəndələri bu il daha çox ana olmaq, ata olmaq, valideyn olmaq, yəni daha şansları var evlad sahibi olmaq üçün və ailələrində ailə qurmaq
Onlar üçün bu il çox şanslıdır. Amma evli aslanlar da bu il daha doğru ailələrində çətin bir problem yaşayıblarsa, çünki 2017-2016-cı illər onlara çətin bir zaman yaşadıb. 2017-də ay günəş ay demək tutulması olub aslanın üzərində çox sentyabr ayından bu vaxta qədər bəzi çətinliklər yaşayırlar və bundan sonra onlar amma onların ətrafında bu il daha çox düşmənləri, onları sevməyən insanlar olduğu üçün biraz bu üç bürcün sahibləri yorula bilərlər. Yəni beyin cəhətdən, ruhi cəhətdən sarsıla bilərlər. Ona görə də tövsiyə eləyirəm ki, sağlıqlarına diqqət etsinlər. Dördüncü qrup su ünsürlü bürclər, buna aiddir xərçəng, balıq və əqrəb. Xərçəng və balıq və əqrəb, bunlar 8-ci və 12-ci evdə təsirləri altında qaldığı üçün bu il daha çox ruh təmizliyi onlarda baş verəcək. 12-ci evimiz bilinçaltı olduğu üçün bunlar daha çox beyinləri özləri ilə tək qalacaqlar, özləri ilə, yəni özlərinə zaman qazandıracaqlar ki, nələrisə dəyişməyə daxildən, beyindən, bilinç altlarını təmizləmək üçün bu il çox gözəl bir şans verir göy üzü onlara və xərçənglərdə bu il çox yaradıcı hisslər oyanacaq. Yaradıcı xərçənglər varsa, mütləq bu il bundan istifadə eləsin və dərin qatlarda hansısa keçmişdən, öncəki illərdən qalmış ağrılar, acılar varsa onu təmizləməyə çalışsın. Yəni çox pesimist danışmaq istəmirəm. Biraz xərçəng bürcü nümayəndələri neçə vaxtı bu ildən onları maddi sıxıntılar gözləyir. Amma ilin ortasından sonra bu sıxıntılar onları daha rahatlıq verəcək. Yəni maddiyyatla bağlı problemlərini çözə biləcəklər. Əqrəb bürcünün insanları isə bu il yer değişimi edə bilərlər. Ev ala bilərlər, ev tikə bilərlər, yer değişimi edəcəklər və bunlar çox təmizləməyə çalışsın. Yəni çox pesimist danışmaq istəmirəm. Biraz xərçəng bürcü nümayəndələri neçə vaxtı bu ildən onları maddi sıxıntılar gözləyir. Amma ilin ortasından sonra bu sıxıntılar onları daha rahatlıq verəcək. Yəni maddiyyatla bağlı problemlərini çözə biləcəklər. Əqrəb bürcünün insanları isə bu il yer değişimi edə bilərlər. Ev ala bilərlər, ev tikə bilərlər, yer değişimi edəcəklər və bunlar çox dərin bir elmdən, yəni sezgiləri güclü olan, hətta astrologiyayla məşğul ola bilərlər, böyük araşdırmalar apara bilərlər. Yəni bu il onlara böyük şanslar verir bu haqda. Yəni gizli elmlər haqqında bilgilər toplamaq üçün çox gözəl bir zamandır. Təbii ki, bunların da biraz maddiyyatla problemləri olacaq. Yenə də deyirəm, ilin ilk 4 ayından sonra bu problemləri yavaş-yavaş çözməyə başlayacaqlar. Və gəldik son bürc olan balıq bürcünə. Balıq bürcü bu illəri
çamadanını yanında saxlasın. Çünki bunu, bu bir gün nümayəndələrini daim gəzintilər, daim yeni-yeni başqa ölkələrdə sərgüzəştlər gözləyir və elmini artırmaq istəyən, yüksək elm almaq istəyənlər üçün çox əlverişli bir zamandır və siz bundan yetərincə istifadə eləyə bilərsiniz. Və son olaraq da onu demək istəyirəm ki, hər şeydən güclü insan iradəsidir. Yəni Allah insan, yəni biz zamanı və yaxud yağan yağışı, yağan qarı durdura bilmirik. Amma biz ondan qorunuruq. Və biz doğru zaman, doğru düzgün vaxt seçdiyimizdə bu bizə gələcəkdə gözəl nəticələr verir. Yəni biz astrologiyanın ən böyük önəmi odur ki, zamanımızı doğru dəyərləndirək, doğru seçək. Bunun üçün təbii ki, biz ümumi olaraq bir yorum etdik, amma mən bir şey demək istəyirəm ki, mütləq hər bir insanın maraqlanırlarsa təbii ki, natal xəritəsi olmalıdır və hər kəs öz yüksələn ay və günəş bürcünü dəqiqliklə bilməlidir. Mən təşəkkür eləyirəm sizə. 2018-ci il hər kəs üçün uğurlu olsun. İnsan düşüncəsi, insan iradəsi o qədər yüksəkdədir ki, heç bir təsir altında qalmayın. Biz istədiyimiz zaman istədiyimizi eləməyə qadirik. Çünki Allah insanı ali yaratmışdır. Mən təşəkkür edirəm bir daha. Bayramınız mübarək olsun. Gözəl illər, ruzi, bərəkət, can sağlığı arzulayıram. Gecəniz xeyrə qalsın.